Selam aziz dostlar, hepinizi hoş gördük. Vaktiniz hayır olsun. Bugünkü videomuzda dünün akşam söz verdiğim gibi artikel mevzusunun devamı olacak. Üçüncü sesi. Yani bugün Allah nasip etse inşallah artikel mevzusunu bitireceğiz. Ve sonuncu videomuzda 100 Ekim izah etmişti. Bugün ise 101'den 155'e kadar inşallah izah edeceğim. Ve sizlere təqdim edeceğim videomu. Beləliklə başlayaq. Bismillah. Demek ilk 101. testimize bakırıq. Demek everyone is United Kingdom speaks English but they all speak it differently. Demek herkes de United Kingdom'da danışır İngiliz dilinde ama onların hamısının danışığı deyil farklıdır. Yani yəqin ki, ləhcə olarak nəzərdə tutulur. Bizdə Azərbaycanda ləhcələr olduğu o kimi bölgələrdə, onlarda da o cür var. Və United Kingdom ölkə birləşməsi olduğu üçün qarşısında burada 101-ci testimizde article, yəni Z article işlənəcək. İkinci hissədə isə English dil adından söhbət gedir. Dil adlarının qarşısında keçən dəfəki videolarımızda qeyd etdiyimiz kimi language sözü yoxdursa, qarşısında heç bir article işlənmir və beləliklə 101-ci testimiz olacaq Y variantı. Ve 102. testimize bakalım. 102. testimizde students of our group are going to study German next term. Students of birleşmesi var burada. Tabii ki bunun karşısında Z artikeli işletecek. Lakin ikinci sede German Almanya'dan söhbət, Alman söhbət gedir ve ülke adıdır. Ve bu ülke adına karşısında və dil adlarının qarşısında, ölkə adlarının, şəhər adlarının qarşısında artikel işlənmədiyi üçün burada German sözün qarşısında artikel verilməyəcək və ondan sonra gələn next term sözü birləşməsinin də qarşısında artikel olmayacaq. Və beləliklə doğru variant 102-ci testimizdə C variantı oldu. Və növbəti testimiz 103. 103-cü testimizdə playing volleyball baxırıq. Burada playing volleyball, play'dan sonra idman adı gəlirsə, bunların arasında heç bir artikel işlənə bilməz. Bu yüzden de bu birinci hissəmizdə, cümləmizin birinci hissəsində artikel götürülməyəcək və artikelsiz olan variant 1D'dir. Burada bir tək D variantı göstərilir. 103-cü testimizdə həqiqətən də D variantı olacaq. Niyə? Çünki sand castle sözü sayıla bilən tək isim olduğu üçün qumlu qala kimi tərcüm olunur. Qarşısı E artikeli verəcək. Əslində, qum sayılmayan isimdir. Lakin özündən sonra sayıla bilən tək isim gəldiyi üçün qarşısı E artikelini işlədirik. Beləliklə, 103-cü testimizdə doğru variantımız olacaq D variantı. Və 104. 104-cü testdə first var. First sıra saydı. Mütləq İngiliz dilində sıra sayılarının qarşısını Z artikeli işlənir. İkinci hissedə isə Manhattan'dan söhbət gedir. Şəhər və ölkə adlarının qarşısında artikel işlənmədiyi üçün 104-cü testimizdə ikinci hissedə artikel verilməyəcək. Beləliklə doğru variant olacaq D variantı. Birinci deyir flash mob yaranmışdır 2003-cü ildə Manhattan şəhərində və variant olacaq burada D variantı 104-də. Və keçdik 105-ci testimizə. 105-ci testimizdə we have heard stories. Stories sözü burada cəmdədir. Cəmdə olduğu üçün qarşısında artikel verilməyəcək. İkinci hissədə English and Portugal söhbət gedir. Portugallardan və ingilislərdən söhbət gedir. Burada deyir ki, biz eşitmişik ingilislər və portugallar haqqında hekayələr. Burada xalqlardan söhbət getdiyi üçün və xalqlardan, millətlərdən söhbət gedərsə son s, h, s ilə bitən xalqlar, millətlərin qarşısında Z artikli işlədirik və beləliklə 105-ci testimiz də doğru variant. Birincisi artikelsiz, ikinci və üçüncü isə Z artikli olduğu üçün variant 105-də A variantı olacaq. Və 106. 106-cı testimizdə story sözü sayıla bilən tək isim olduğu üçün qarşısında E artikeli işlənib. İkincisi də Englishman. Mən sözü sayıla bilən tək isimdir, kökdən dəyişən isimdir. Və qarşısında E hərfi, E saiti ilə başladığı üçün N artikeli işlənəcək. İkincisi də isə Frenchman. Burada mən yenə sayıla bilən tək isim və kökdən dəyişən isim tək halı olduğu üçün qarşısında
E artıklı işlənəcək və beləliklə doğru variant 106-da A variantı olacaq. Və növbəti testimiz 107-ci testimizdir. 107-ci testimizdə demək Azores are group of islands in Atlantic. Azores sözün qarşısında artikel, Z artikeli olacaq. Grup sözün qarşısında birləşmə olduğu üçün A group of olacaq. Atlantik okeandan söhbət getdiyi üçün okean dəniz çay adlarına qarşısında Z artikeli işlənir. Və beləliklə doğru variant Y variantı olacaq 107-də. Və 108-ci testimizdə demək climate is hava sözü burada qarşısında Z artikli işlənir. Salimən isimdə qarşısında EN artikli qəbul etmir. Lakin Z artiklini qəbul edir. Z boy Z Z. İkincisi də plus sözü yer adıdır və yer mənasında tərcüm olunur və sayılə bilən tək isim olduğu üçün qarşısında E artikli işlənir. Və üçüncüsü də isə long period, period sözdə qarşısında E artiklini qəbul edir. Beləli 108-ci testin doğru variant olacaq A variantı. Və 109-cu testimizdə most sözü burada əksər mənasında tərcümə olunduğu üçün əksər mənasında tərcümə olunan sözün qarşısı, mostun qarşısında heç bir zaman Z artikli işlənmir. İkincisi də world dünyada tək olan varlıqlar sırasında olduğu üçün qarşısında Z artikli işlənir. Üçüncüsü də isə forward burada gördüyünüz kimi yoxsulluq kimi tərcümə olunur. Qarşısında artikl qəbul olunmur. Beləliklə 109-cu testdə doğru variant D variantı olacaq. Və 110-cu testimizdə 110-da baseball sözü qarşısında heç bir artikel işlənmir. İdman adıdır. İkinci hissədə isə national game. Game sözü sayılə bilən tək isim olduğu üçün E artikel işlədirik. Üçüncü hissədə isə United States ölkə birləşməsi olduğu üçün birləşmələrin qarşısında hər zaman Z artikel işlənir. Beləliklə doğru variant 110-da B variantı olacaq. Və 111-ci testimizdə və 111-ci testimizdə ilk söz cins sözündən başlayır və cins sözü cəmdə olduğu üçün qarşısında artikel verilmir. İkinci hissədə isə uniform sözüdür. Forma, məktəbli forması kimi tərcümə olunur ya da sadəcə forma kimi də tərcümə oluna bilir. Və qarşısında sayılə bilən isim olduğu üçün E artikli işlənəcək. Üçüncüsü də isə working man. Man sözü burada təkdədir sayılan olduğu üçün qarşısında E artiklini qəbul edir. Beləliklə 111-ci testimizdə doğru variant Y variantı olacaq. Və əziz dostlar və əziz tələbələr, demək burada kökdən dəyişən isimlər təkdə olarsa, mütləq şəkildə olanın qarşısında E artiklı və yaxud da sayt səsindən başlayırsa, N artiklı işlədirik. Bu yüzdən də mən harada qarşımıza çıxsa, qarşısında E artiklı işlədirik. Və 112-ci testimizə baxırıq. 112-ci testimizdə ilk sözümüz demək, qəpik kimi tərcüm olunur və qarşısında E artikli işlənəcək. İkincisi də pis sözüdür. Pis sözü hissə kimi tərcüm olunur və hər zaman onun qarşısında E artikli işlənir. İfadə kimidir. Episod bir hissə kimi ya da pulun bir hissəsi kimi burada tərcüm olunubdur. Üçüncüsü də isə metal sözünün qarşısında heç bir təbii ki artikl verilməyəcək. Çünki salimən isim sırasına daxildir və salimən isimlər E N artiklini qəbul etmir. Belə 112-ci testində doğru variant D variantı olacaq. Və 113-cü testə baxırıq. 113-cü testimizdə qarşısında Z artikli işlənəcək mənası alim deməkdir. İkinci hissədə isə interesting sözü i saiti ilə başladığı üçün özündən sonra sayılə bilən tək isim gəldiyi üçün qarşısında N artikli işlənir. Və last week hər dəfə növbəti keçən, yəni sonuncu videolarımızda da qeyd etmişdik ki, last-ı, every-di, bir də next-i, onlardan sonra həftə, gün, ay, il gəlirsə qarşılığında heç bir artikl işləmir. Beləliklə doğru variant 113-də Y variantı olacaq. Və 114-cü testimizə baxırıq. 114-cü testimizdə snow, qar, salimən isimdir. Qarşısında artikl işləmir. İkincisi də ice, bu
Buz ice crystal falling sight səslə başlandığı üçün qarşısında ən artıqlı işlənəcək və sky sözü də dünyada tək olan varlıqlar sırasında olduğu üçün qarşısında z artıqlı işlənir. Beləliklə 114-cü testin doğru cavabı olacaq D variantı. Və 115-ci testimizdə Baykal gölündən söhbət gedir və biz qeyd etmişdik ki, əgər göl adlarının qarşısında göl adlarının göl sözünün özü işlənərsə, z artıqlı qəbul olunmur. Lakin göl sözü olmasa, sadəcə göl adı olarsa, orada mütləq şəkildə z artıqlı işlənir. Beləliklə biz burada Baykal gölünün qarşısında z artıqlı işlədəcəyik və sol sözü mənbə deməkdir. Onun da qarşısında ifadə kimidir, e artıqlı işlənir və Russian sözü də 115-ci testimizdə ümumi xalqlardan, millətlərdən, yəni cəmləndiyi üçün qarşıda Z artıqlını qəbul edir. Beləliklə 115-ci testi doğru cavab, doğru variantımız olacaq B variantı. Və 116-cı testimizə bu keçid alırıq və 116-cı testimizdə flood did a lot of damage, flood daşqın sel deməkdir və qarşısında Z artıqlı götürüləcək. İkinci hissədə isə monument sözü var. Monument, choose a monument olacaq. Və üçüncü hissədə isə city sözüdür. Və city sözünün də qarşısında Z artıqlı işlənəcək. Beləliklə doğru variant A variantı olacaq. Və 117-ci testimizdə happiness is often product of honesty and hard work. Honesty sözündən hard work'ın qarşısında heç bir artikl işlənməyəcək. Product sözündə qarşısında sadəcə z artikl işlənəcək. Beləliklə doğru variant 117-də A variantı olacaq. Və keçdik növbəti testimizə. 118-ci testimiz. 118-ci testimizdə deyəkəm. Lake Baykal. Bax dostlar, göl sözü işlənib burada və göl adı da verilibdir. Göl adlarının qarşısında göl sözü özü işlənərsə heç bir artikl işlənmir. İkinci hissədə isə burada Pearl of Siberia'dan söhbət gedir və burada 118-ci testimizdə bunun qarşısında z artikl işlənəcək. İkinci hissədə isə of söz birləşməsi, sözünün birləşməsinə görə z artıqlı işlənir. Belə 118-ci testdə doğru variant olacaq C variantı. Və 119-cu testimiz. 119-cu testimizdə Bağdat sözünün qarşısında z artıqlı işlənəcək. Yox, bir də özür istəyirəm. 119-cu testimizdə. Babadağ, özür istəyirəm, babadağ sözüdür və burada bunun qarşısında heç bir artikl işlənməyəcək. Səhv gördüm, səhv oldum, özür istəyirəm. Bu sözün qarşısında heç bir artikl ola bilməz. Biz dedik ki, elə dağadlar var ki, onların qarşısında z artikl işlənir, amma istisnə dağadlar var ki, onların qarşısında işlənmir. Burada isə ikinci hissədə isə highest sözü var, üstünlük dərəcəsində sifətin və qarşısında sıra sayı işlənibdir. Mütləq şəkildə qarşısında z artıqlı işlənir və Qafqaz dağlarından burada söhbət gedir və Qafqaz sözünün də qarşısında biz mütləq şəkildə z artıqlını verəcəyik. Babadağ sözü dağının qarşısında z artıqlı işlənir, ancaq Qafqaz dağlarının sözünün qarşısında hər zaman z artıqlı işlənir. Beləliklə doğru variant olacaq y variantı. Və 120-ci testimizdə there is a bottle of olacaq. Bu bir birləşmədir. Ondan sonra orange juice, portağal şirəsi, meyvə şirəsindən söhbət gedir. Simon isim olduğu üçün qarşısında heç bir artikl işlənmir. Və table sözündə qarşısında z artikl işlənəcək. Onun da table stolun üstündə. Beləliklə doğru variant 120-də Y variantı oldu. Və 121-ci testimizə keçid alırıq. There is a jar of olacaq. Bir jar burada banka kimi tərcümə olunur. Alma cəmi olduğu üçün qarşısında artikl işlənmir. Shelf sözü rəf kimi tərcümə olunur. Onca shelf kimi tərcümə olunur. Onca shelf kimi verilir və rəfin üstündə kimi tərcümə olunur. Və 121-ci testdə doğru variant burada olacaq A variantı. 122-ci testimizə keçid alır. 122-ci testimizdə
Azərbaycan sözünün qarşısında artikl verilməyəcək. Lakin ikincisi də inkar the development of the Azerbaijan language. Language sözünə görə qarşısı Z artikli işlənir. Burada isə of sözünün birləşməsinə görə qarşısı Z artikli verilir. Və 122-ci testi doğru variantımız olacaq B variantı. Və 123-cü testimizə baxırıq. 123-cü testimizdə Avropa sözünün qarşısında demək, heç bir artikl verilmir. German, Almanya sözü və İngiliz sözünün qarşısında heç bir artikildan söhbət belə gedə bilməz. Beləliklə doğru variant olacaq C variantı. Çünki burada German sözü Alman dili və İngiliz sözündən söhbət gedir. Və burada tərcümə belə olur ki, insanlar Avropada daha çox Alman, İngiliz dilinə, çox Alman dilinə və ya ingilis dilində danışılır, yəni həm Alman, həm ingilis dilində danışılır. Sadəcə burada fərqini izah edir ki, daha çox hansından danışırlar. Və 124-cü testimizdə isə demək, English sözünün qarşısında artikl verilməyəcək. Burada richest sözü var, sifətin üstünlük dərəcəsi və sifətin üstünlük dərəcəsinin qarşısında Z artikl işlənir. Üçüncü sistemimiz isə world sözü, dünyada tək olan varlıq olduğu üçün qarşısına Z artikli işlənir. Beləliklə 124-cü testin doğru cavab olacaq A variantı. Və 125-ci testimizə baxırıq. 125-ci testimizdə Azerbaijans are most hospitality people in the world. Mütləq şəkildə burada Z artikli işlənəcək və Azərbaycanlılardan söhbət getdiyi üçün, xalqdan, millətdən söhbət getdiyi üçün qarşısı Z artikli işlənir. Most sözü burada sifətin üstünlük dərəcəsi kimi işləndiyi üçün bunda qarşısı Z artikli işlənir. Beləliklə, cümlədə hər üç hissədə də Z artikli işləndiyi üçün doğru cavab olacaq A variantı. Və 126-cı testimizdə How have you improved your English? Demək, burada English'dan söhbət getdiyi üçün, İngilizdən söhbət getdiyi üçün, dil adı olduğu üçün, language sözü olmadığı üçün qarşısı Z artikli işlənmir. İkincisi də yenə İngiliz dilindən söhbət getdiyi üçün Z artikli işlənmir. İkincisi də isə at the lesson sözü, bu birləşmə hər zaman Z artikli arasında işləndiyi üçün doğru cavab olacaq E variantı. Və 127-ci testimizdə isə longest sözünün kökündə est var. Sifətin üstünlük dərəcəsi olduğu üçün qarşısında Z artikli işlənir. İkincisi də world sözü dünyada tək olan varlıq olduğu üçün qarşısında Z artikli işlənir. Üçüncüsü də isə Nil çay adı olduğu üçün çay adlarında qarşısında mütləq şəkildə Z artikli işlənir. Beləliklə hər üç tərəfdə Z artikli qəbul olunduğu üçün doğru variant olacaq B variantı. Və 128-ci testimizdə Everest sözü heç vaxt artikl qəbul etməyən etmir. İkincisi də isə pik sözü verilirdi. Pik sözünün qarşısında sayılə bilən tək isim olduğu üçün E artikli veriləcək. Üçüncüsü də isə 128-ci testimizdə Himalay dağlarından söhbət gedir və bu söz, dağ adı da Z artikli qəbul edənlər sırasındadır. Beləliklə doğru variant olacaq 128-də B. Mən bunu demək qeyd edim ki, Qafqaz dağlardır, Himalay dağlardır. Bunların qarşısında hər zaman Z artikli işlənir. Lakin Everest dağ zirvəsi və dağ adı getdiyi üçün bunun qarşısında heç bir zaman Z artikli işlənmir. Bir də Baba dağ sözünün qarşısında, yəni dağ adının qarşısında Z artikli qəbul olunmur. Beləliklə keçirik növbəti testimizə, 129-cu testimizdə. Demək, söz burada verilibdir və sıra sayı olduğu üçün qarşısı Z artikli işlənir. İkincisi də isə Washington şəhər adı olduğu üçün şəhər adlarının qabağında Z artikli işlənmir. Və beləliklə doğru cavab olacaq 129-cu testimizdə D variantı. Və 130-cu testimizə çatdı. 130-cu testdə Avstraliya sözünün qabağında artikli işlənmir. İkincisi də country ölkə sayılan isim olduğu üçün qarşısında E artikli işlənir. Üçüncüsü də Canberra'dan şəhər adından söhbət getdiyi üçün qarşısında heç bir artikli olmayacaq. Beləliklə 130-cu testimiz doğru variant A variantı olacaq.
və 131-ci testimizə baxırıq. Papuan language sözü dil adı olduğu üçün və dil sözü işləndiyi üçün 131-ci testimizdə mütləq şəkildə qarşısında Z artikli işlənəcək. İkincisi də yenə language sözü olduğu üçün qarşısında Z artikli işlənir. Üçüncüsü də small sözün kökündə üstünlük dərəcəsinin şəkildisi olduğu üçün qarşısında Z artikli işlənir. Hər üç hissəyə Z artikli qəbul olunduğu üçün doğru variant olacaq B variantı. Və 132-ci testimizdə Taylanddan söhbət gedir və qarşıda heç bir artikl təbii ki qəbul etmir. İkinci hissədə isə sayla bilən tək isim olduğu üçün qarşısında E artikli işlənir. Üçüncü hissədə isə small-un kökündə S üstünlük dərəcəsinin şəkildisi olduğu üçün qarşısında Z artikli işlənir. Beləliklə doğru variant olacaq 132-də S. Və 133-cü testimizə baxırıq. 133-cü testimizdə Türkiyədən söhbət gedir. Ölkə adı qarşısında Z artikli qəbul etmir. İkinci hissədə isə most sifətin üstünlük dərəcəsi olduğu üçün qarşısında Z artikli qəbul edir və Avropa sözündə qarşısında artikl işlənir. Beləliklə doğru variant olacaq 133-də D variantı. Və 134-də Closest Shop-dan gedir söhbət, Paltarlar mağazasından gedir söhbət və Paltarlar mağazası sayla bilən tək isim olduğu üçün qarşısında E artikli işlənəcək. İkincisi də Sentə sözünün qarşısında İncə, Sentə, Office, City birləşməsi. Bilirsiniz ki, belə bir şey var. Şəhərin mərkəzində kimi tərcüm olunur və hər ikisində qarşısında Z artikli işlənəcək. Beləliklə doğru variant 134-də D variantı. Və 135-ci testimizdə isə ümumi ailədən söhbət gedir. Buranlar ailəsindən söhbət getdiyi üçün qarşısında Z artikli işlənir. İkinci hissədə Bakı şəhər adı olduğu üçün qarşısında artikl qəbul etmir. Üçüncü hissədə isə ölkə birləşməsi olduğu üçün qarşısında Z artikli işlənir. Beləliklə doğru variant 135-də S variantı oldu. Və 136-cı testimizdə yenə ölkə birləşməsi United States-dən söhbət getdiyi üçün qarşısında Z artikli qəbul olunur. İkincisi də Kanada ölkəsindən söhbət getdiyi üçün ölkə adları artikli qəbul etmir. Üçüncüsü də Amerika ölkə adı olduğu üçün qarşısında artikli qəbul etmir. Beləliklə bir tək artikli qəbul edən ölkə birləşməsi olduğu üçün doğru variant olacaq 136-da S. Və 137-ci testimizdə isə İspanlardan söhbət gedir və İspanlardan söhbət getdiyi üçün dil adı olduğu üçün heç bir 137-ci testimizdə artikl işlənmir. İkinci hissədə əksər şəhərlər kimi tərcümə olunduğu üçün bunun da qarşısında artikl işlənmir. Üçüncü hissədə Latin Amerikasından söhbət gedir ölkə adı olduğu üçün qarşısında heç bir artikl olmayacaq. Belə 137-ci testimizdə doğru variant A variantı oldu. Və 138-ci testimizə keçid alırıq. 138-ci testimizdə isə ingilislərdən söhbət getdiyi üçün, ingilis dilinə söhbət getdiyi üçün artikl işlənmir dil adı olduğu üçün. İkincisi də İngiltərə ölkə adı olduğu üçün artikl qəbul etmir. Üçüncü hissədə isə ölkə birləşməsi olduğu üçün qarşısında mütləq şəkildə Z artikl qəbul olunur. Beləliklə doğru variant 138-ci testimizdə olacaq B variantı. Və 139-cu testimizə baxırıq. Burada demək Young Singer gənc müğənni kimi tərcüm olunur və bunun qarşısında Z Young Singer kimi işlənəcək və ikinci hissədə isə To The Audience olacaq. Üçüncü hissədə isə O birləşməsinə görə qarşısında Z artikli işlənib. Beləliklə 139-cu testimizdə doğru variant olacaq D variantı. Və 140-cı testimizə keçid alırıq. Burada isə New Hospital yeni xəstəxana kimi tərcüm olunur. Sayla bilən tək isim olduğu üçün New Hospital olacaq. İkincisi də isə In the Center of London kimi tərcüm olunacaq. Demək, birinci hissəsi E artikli, ikinci hissəsi Z artikli, üçüncü hissəsində isə şəhər adı olduğu üçün qarşısında artikl qəbul olunmur. Beləliklə 140-cı testimiz olacaq B variantı. Və 141-ci testimizdə 141-ci testimizdə 10 the continent of
olacak. Ondan sonra North America Philippines bir-bir sadalandığı için kompas adları sadalanarsa demiştik ki bunların karşısında article işlenmir. Üçüncüsü de ise Kanada ölçü adı olduğu için karşısında article kabul olunmur. Belirliyle 141. testimizde doğru variant olacak Y variantı. Ve 142. testimize baxırıq. 142. testimizde The University of birleşmesine göre karşısında Z artikli işlenir. İkincisi de two of the most famous olacak sifatın üstünlük derecesi olduğu için karşısında artikli işlenir. Üçüncüsü de ise Avropa ve Avropanın karşısında heç vaxt artikli işlenir. Belirli 142 de doğru variant olacak D variantı. Ve 143. testimize baxırıq. 143. testimizde demek between generations sözünün karşısında heç bir artikel olmur. İkincisi de the young won't change olacak. The article burada kabul olunur. Üçüncüsü de ise but the old are against it olacak. Ve belirli 143. testimizde doğru variant Y olacak. Ve 144. testimize baxırıq. Burada the Rocky Mountains olacak. Are in the western part of United States. Ve 144. testimizde her üç hissiyaya da Z artıklı kabul olunduğu için doğru variant A variantı olacak. 145. testimizde oil neft yağı kimi tərcümə olunur. Ve karşısında heç bir artikel işlenmir. İkincisi de main sözünün karşısında Z artikeli işlenir. Üçüncüsü de ise ölçü adı olduğu için artikel kabul olunur. Belirli 145 doğru variant Y variantı olacak. Ve 146. testimizde rain, yağış kimi tərcüm olunubdur. Burada da eyni qaydayla karşısında heç bir artikel işlenir. İkincisi de drop off birləşmədir. A drop off kimi tərcüm olunur. A drop off kimi birləşmə işlenir. Bir elə qarşıda burada E artikli kabul olunur. Üçüncüsü de ise Sky dünyada tək olan varlıq olduğu için Sema qarşıda Z artikli işlenir. Belə 146. testimizde doğru variant B variantı olacaq. Ve 147. testimizde Britaniyalılardan söhbət gedir. Xalqlar, millətlər kimi, yəni xalqlardan, millətlərdən söhbət getdiyi üçün, Britaniya xalqından söhbət getdiyi üçün qarşısında Z artikli işlənəcək. İkincisi də isə tea və üçüncüsü də milk var. Bunlar salmiyyə təksim olduğu üçün qarşılarında artikl qəbul etmirlər. Belə doğru variantımız olacaq Y variantı. Və 148-ci testimizdə isə burada fast est kökündə sifətin üstünlük dərəcəsi olduğu üçün qarşısında Z artikli işlənir. İkincisi də İngiltərə ölkə adı olduğu üçün qarşısında artikl qəbul olunmur. Və buy-dan sonra nəqliyyat vasitəsi gəldiyi üçün bunlarda heç bir zaman buy-dan sonra nəqliyyat vasitəsi gələrsə heç vaxt artikl işlənmir. Beləliklə doğru variantımız olacaq 148-də B variantı. Və keçid alaraq testimizə artıq sona doğru yaxınlaşırıq. 149-cu testimiz. 149-cu testimizde yine Baykal Gölü'ndən söhbət gedir ve burada lake sözü işlendiği için, göl adı olduğu için Baykal adının, yani göl adının karşısında lake sözü işlenirse heç vaxt artikel işlenmir. İkinci hissedə isə sifətin üstünlük dərəcəsinin şəkildisi olduğu için S şəkildisi ən dərin mənasında ən dərin göl kimi tərcüm olunur. Və 149-cu testimizde burada sifətin üstünlük dərəcəsi olduğu üçün qarşısında Z artikli işlənir. Üçüncü hissədə isə öz yer kürəsi dünyada tək olan varlıq olduğu üçün qarşısında Z artikli qəbul olunur. Beləliklə 149-cu testdə doğru variant olacaq C variantı. Və 150-ci testimizə baxırıq. 150-ci testimizdə Nigeriya çayından, Niagara çayından söhbət gedir və çay adlarının qarşısında mütləq şəkildə Z artikli işlənir. İkinci hissədə isə ölkə birləşməsindən United States-dən söhbət getdiyi üçün və ölkə birləşmələrinin qarşısında Z artikli işlənir və üçüncü hissədə isə Kanada ölkə adı olduğu üçün qarşısında Z artikli qəbul olunur. Beləliklə doğru variant 150-də B variantı olacaq. Və 151-ci testimizdə isə
The symbol of London olacaq. Çünki o birləşməsinə görə qarşısında Z artikli verilir. İkinci hissədə isə sifətin üstünlük dərəcəsi olduğu üçün mütləq şəkildə Z artikli işlənəcək. Burada üçüncü hissədə isə world dünyada tək olan varlıq olduğu üçün qarşısında Z artikli işlənir. Beləliklə doğru variant olacaq 151-də B. Və 152-ci testimizə baxırıq. 152-ci testimizdə o birləşməsi olduğu üçün qarşısında Z artikli işlənir. İkinci hissədə Azərbaycan dili, language sözü işləndiyi üçün qarşısında Z artikli işlənir. Və üçüncü hissədə isə state language. Burada da yenə language sözü və o birləşməsi olduğu üçün qarşısında Z artikli işlənir. Hər üç hissədə də Z artikli olduğu üçün doğru variant olacaq Y variantı. Və 153-cü testimizə keçid alırıq. 153-cü testimizdə deməli Z hospitality of birləşməsinə görə Z artikli işlənir. Və ikinci hissədə Azərbaycanlılardan xalqlarının millətləri cəmləndiyi üçün qarşısında Z artikli qəbul olunur. Üçüncü hissədə isə world, dünya sözü, dünyada tək olan varlıq olduğu üçün qarşısında Z artiklini qəbul edir. Beləliklə doğru variant 153-də C variantı oldu. Və 154-cü testimizdə baxırıq. 154-cü testimizdə government always. Demək, burada government sözünün qarşısında mütləq şəkildə Z artikli işlənəcək. İkinci hissədə isə homeless sözünün qarşısı evsiz kimi tərcüm olur. Qarşısı Z artikli işlənir. Üçüncü hissədə isə poor sözü kasıb yazıq mənasında tərcümə olunur və qarşısında Z artiklini qəbul edir. Beləliklə doğru variant 154-də D variantı oldu. Və 155-ci testimizdə isə historic castle sözü sayılə bilən tək isim olduğu üçün qarşısında E artikli işlənir. İkinci hissədə isə nurse bank of qarşıda mütləq Z artikli işlənir. Üçüncü hissədə isə Temza çayına söhbət getdiyi üçün qarşısında Z artikli işlənir. Beləliklə doğru variant olacaq C variantı. Bu qədər əziz dostlar. Bugünlük sizlərlə birlikdə Z artikli mövzusunu bitirdik. Toplu testimizdə 2019-cu ilin toplu testində növbəti dərsimiz əvəzlik mövzusu olacaq. Pronouns və bu mövzuda biraz tələbələr üçün çətin gələn bir mövzudur. İnşallah asan şəkildə sizlərə izah etməyə çalışacağım. Beləliklə videolarımızı izləməyi, like etməyi və abunə olmağı unutmayın. Hələlik bu qədər, özünüzə yaxşı baxın.